Göncə verir. Ey xalqının inam yeri. Gördüyünüz bu igid 1974-cü ildə İmishly rayonunun Bəhrəmtəpə kəsəbəsində anadan olmuş Kənan Əli Hüseyn oğlu Seyidovdur. Doğulduğu qəsəbədə boya başa çatmış və orta təhsil almış Kənan, ali təhsilini hüquq sahəsində davam etdirmişdi. Amma vətənnə bir əsgər kimi xidmət etməy arzusu onu tərk etməmiş. Hüquq təhsilini başa vurduqdan sonra hərbi akademiyə təhsilə daxil olmuşdur. Əlavə olaraq Türkiyədə daha 2 il hərbi təhsil almış, xüsusi təyinatlı quvlərə daxil olmuşdur. Azərbaycan Respublikası quru qoşunları zabiti olan Kənan Səidov fəaliyyəti ilə seçilən hərbçilərimizdəndir. O, 2003-cü ildə kapitan qismində Azərbaycan Respublikası prezidenti İlham Əliyevin sərəncamına əsasən Azərbaycan bayrağı ordeni ilə təltif edilmiş, 11 il sonra, 2014-cü ildə Vətən uğrunda medalına layiq görülmüşdür. Kənan Səidov 2006-cı ildə Aprel döyüşlərində göstərdiyi qəhrəmanlığa görə Ölçə başçısının sərəncamı ilə, igidliyə görə medal ilə təltif edilmişdi. O, səhhətində ciddi problemlər olmasına, həkimlərin özünü ən azı 6 ay qoru tövsiyəsinə baxmayaraq, İkinci Qarabağ müharibəsi başlanan ilk gündən Azərbaycan hərp tarixinə öz adlarını qızıl hərflərlə yazan qəhrəman bölmələri ilə tövsüə atıldı. Polkovnik Seyidov Elik çatının tapşırığı layiqincə yerinə yetirir. Lakin daha bir çətin tapşırıq gəlir. Balkovnik öz döyüşçüləri ilə bu dəfə düşmənin uzun illərdən möhkəmləndirdiyi, keçilməsi çox çətin olan müdafiə xəttinə Fəzuli və Cəbrayil istiqamətinə göndərilir. Bu tək vətən borcu değildi. Həm də Aprel döyüşlərində qəhrəmancasına şəhid olmuş ən yaxın dostu Balkovnik Yusifov Fuqar Nürayiddin oğlunun qisasının alınması deməy idi. Daha sonra Xocavət istiqamətində düşmən xəttini yararaq onu ağır məğlubiyyətə uğratdı. Nəhayət ən ağır və ən şərəfli tapşırığı, Şuşa azad edilməlidir. Və bu Seyidovun öhdəsindən layiqincə gəldiyi tapşırıq olur. Şuşa azad edilir. Göstərdiyi şücaətə görə 20 Noyabr 2020-ci il tarixində Ali Baş Komandan Kəman Əliyuseyinovun Seyidovu general-mayor rütbəsinə Rəqqus dəcavər 2019-cu il tarixində isə Vətən Müharibəsi Qəhrəmanı adına layiq qıldı. Cənab General, xalqımız səninlə qürur duyur. Rəbbimiz bütün əsgər və zabitlərimizi hifz etsin. Amin.